A opsiyonun qiymətinin necə dəyişməsini və ya faktiki istifadə müddəti ilə necə əlaqələnməsini araşdıraraq, indiki oxşar aksionu General Electric səhmləri ilə müqayisə edəcəm. Onlar hər cəhətdən eyni olacaq, amma birinin son istifadə müddəti daha çox olacaq. Bunu alış opsionu ilə müqayisə edək. Bu qiyməti 17 dollar olan GE-nin alış opsiyonudur. Bu GE səhmlərinin 17 dollardan almaq opsiyonudur. Kim 2011-ci il aprel ayına onun müddətinin bitmə vaxtıdır. Bunun müddəti sona çatır və bu opsionla ticarət edə biləceğiniz son gün aprelin 3-cü cümə günü olacaq. Buna eyni həyata keçirilmə qiymətli olan, lakin son istifadə tarixi 2011-ci il dekabr ayına olan bir opsionla müqayisə edək. 17 dollar həyata keçirilmə qiymətli olan opsion üçün buraya baxırıq. Müqayisə zamanı görə bilərsiniz ki, istifadə müddəti çox olan daha baha başa gəlir. Bunun dəyəri 3 dam 125 dollardır, bu isə 2 dam 136 dollardır. Qiymətinin baha olmasının səbəbi isə bu opsiyonun daha uzun müddət saxlana bilməsidir. Hipotetik səm qrafiki çəkək. Deyək ki, 17 dollar buradadır. Deyək ki, bu opsionların hər ikisi sizdə var. Ya da bunlardan birinə sahib olma seçiminiz var. Tutaq ki, sən belə edirsən bu pula gedir. Əgər siz bu opsionlardan birinə sahibsinizsə, sizin səhmə 17 dolları alıb sonra istədiyiniz qiymətə satmaq haqqınız var. Bu qiymət 20 dollar ola bilər. Beləliklə siz pul qazana bilərsiniz. Amma siz 2011-ci il aprel ayında daha yaxın bitmə müddəti olan opsionunuzu indi istifadə etməlisiniz. Siz bunu dərhal istifadə etməli və opsionu bağlamalısınız. Əgər daha uzun müddətli opsionunuz varsa, bunu edə bilərsiniz. Siz 2011-ci il aprel ayında müddətli bitən opsiyonun sahibinin etdiyinə edə bilərsiniz. Ya həd opsionu saxlayaraq səhm qiymətinin artmasını gözləyə bilərsiniz, ya da mənfi ssenarini düşünə bilərsiniz. Səhm pul bitəndə belə edə bilər. Daha yaxın bitmə müddətli olan opsionu istifadə edən tamamilə pulsuz qalacaq. Opsion bu tarixdə dəyərsiz olar, amma əgər daha uzun istifadə müddətiniz varsa, opsion 2011-ci il dekabradək qüvvədədirsə Bunu saxlaya bilərsiniz. Bəlkə səhmlər yaxşı nəticə edər. Bir gün pula çevrilmə ehtimalı var. Bunu aydınlaşdırmaq istəyirəm. Belə bir vəziyyətdə əgər uzunmüddətli opsiyonunuz varsa, yəni son istifadə müddətiniz dekabrda bitirsə, siz bunu hələ də istifadə etmək istəməyəcəksiniz. Çünki gələcəkdə bütün opsionlardan faydalanıb biləcək biri var. Bunu istifadə etmək yerinə uzunmüddətli opsionu satmaq daha yaxşı olar. Siz ən azı bu sənədi istifadə etməklə qazanacağınız mənfəət üstəgəl alıcının növbəti aksiyalarda gördüyü dəyəri əldə etməlisiniz.